l'ha buttata per me. Vai là, vai là. Sizin ütbatından benim şanlıyım. İcazə alıb. Dövlət icazəsən. İcazə vermişsiniz. Vəsiqə göndərmişsiniz. Sizin bağışlayın. Nə vəsiqənizi göstərmişsiniz? Nə də icazə istəyirsiniz? Göstərdirdim vəsiqədə. Tut. Nə vəsiqə göstərdiniz? Sizin sizlərin ütbatından var uşaqlar orada. Nə vəsiqə göstərdiniz? Biz vəsiqə istəsən vəsiqə verəmsən. Gəldiniz gedərdiniz. Gəlin o bir anda. Sizin vəsiqəniz var. Vəsiqəniz yoxdur, göstərməmisiniz. Görürsüz bu gün gündə bir müəllimə qabağa çıxmır. Çünki hamısı onların günahıdır. Uşağı bu iki gündə intihar etməyə qalmayan sizə müəllimlərin ücbatıdır. Dəfələrlə bu müəllimə ilə də şikayət eləmişəm. Baxmayıbdır. Şikayət eləmişəm. Sizin kimi müəllimələr elibdir. Sən öz uşağı qoy, o yerə qoyun. Kim qoy? Mayın iki bu gündə gözü atırlar valideynin üstünə. Valideynin üstünə atırlar. Bak, belə sizin müəllimələr şərrər. Nə layiq olmayan sözlərlə atırlar valideynin üstünə. Ayıb olsun sizin kimi müəllimələrə. Ayıb olsun. Sənə ayıb olsun. Sən bu məktəbdə oxumuşam. Mənim uşağımı bu gün günahını müəllimələrə. Müəllimlərə, onların müəllimlərə. Hanı müəllimlərə? Oğlan uşağı bu pəncərədə oturub, pəncərə belə açıq olub. Pəncərə belə açıq olub, qızım gəlib ki, yıxılarsan burada. Onun üstündə uşaqlar tərbiyəsiz sözlər atırlar. Yalanlar müsaadə verməyin burada. Yalanlar müsaadə verirlər. Siz burada yalanlar müsaadə verirlər. Mən hər işə baxıram. Mən də mahir uşağımı can edirəm. Sən məni də qalib edirsən. Yalanlar müsaadə verir. Burada sən müsaadə vermə. Heç nə deməmişəm. Sən mənə sən deyənə görə. Sən demişsən. Sən gəlin mənə şər alırsan. Hacı necə baş verir? Üç şəhərdən danışır. Bu müəllimə qayıdıb deyib ki, heç nə deməmiş. Bu müəllimə qayıdıb deyib ki, uşağın dönüb cəhənnəmə olsun. Qələt eləyir. Bəy danışına bax müəllimə. Müəllimənin danışına bax. Sən danışıq baba. Hacı necə baş verir? Niyə şər atır bizə bu qadın? Hacı necə baş verir? Bu kişi niyə şər atır bizə? Heç nə olmayıb. Evində mən xahiş edirəm. Elə də gəlsin. Öz evinə gedib sakitliklə 5-ci dərsdə alacaq. Elə danışmayın. Evinə. Evində gedib bu uşaq, bu yoldaşın qəbul elədiyi preparatları içib, dərmanı içib, evində zəhərlənib. Bizim heç nədə məktəbdə, saat 9-un yarısında da bizim direktora zəng eləyiblər ki, uşaq o vəziyyətdə həkimə aparıblar. Ayrı şey biz bilmirik. Məktəbdə o uşaq özünü çox əxlaqlı aparır. O uşaq həmişə bizim nəzarətimizin altında olub. Uşaqlar kimi, bizim uşaqlar kimi bütün nəzarətimizin altında olub. Hər uşağımıza nəzarət eləmişik, hər sinifdə, sinif rəhbəri, bizim nəzarət... Bəs məktəbdə məktəb direktoru başqası mətbuatı açıqlamaq. Nəyi verir mənə mətbuatı? Mətbuatda deyir ki, bəs uşaq tərbiyəsiz olmaq. Yox, tərbiyəsiz, elə şey ola bilməz. Təcrüb edirsiniz, elə şey ola bilməz. Mən öz sözümü deyirəm. Mən öz sözümü, mənim direktorun xəbərim yoxdur, nə deyib, nə demib. Amma o sözü mən deyirəm ki, deyə bilməz.